Savitskidə söküntü işləri davam edir. İnsanlar məcburi sürətdə evlərindən çıxarılırlar. Bir mərtəbəli evdə yaşayan, bu üç mərtəbəli ev köçür. Bunlar gəliblər sökməyə bunları. İndi bunlara deyirəm ki, bu, burada yaşayışdır, bura mənim evimdir. Mən qorumasam kimi qoruyacaq evi? Mən indi burada durmuşam ki, indi sökəndə başıma nəsə düşsə siz deyin. Gəlin də sök, bax burada durmuşam, sök. Bu sizlə razılaşılmayıb, hə? Yox, razılaşılmayıb. Elə pul verilir ki, oyundan heç nə. Mən geyib ara. Bu, buralar da sizliydi, deyəsən. Deyib burada qanunsuz ev sökülüyor. Üç tənə otağı oradan söktülər. Üç tənə otağı söktülər, qanunsuz. Qanunsuz, tam qanunsuz. Qərarları olmadan işimiz məhkəmədə ola ola, bütün evin sənədləri əlimizdə ola ola. Yəni bizdə faktiki sahə sənədlə uyğun gəlir. Bütün sənədlərimiz əlimizdə ola ola, işimiz məhkəmədə ola ola. Başalladı o üsulu ilə ki, yoy, biz nəyimi qalacaq, bura götürdülər, vurdular. Vətəndaş deyir ki, ailəm, uşaqlarım evdə ola ola eskalator evimi başıma çürməyə çalışır. İmkan da vermədilər, hələ əşyalar içində ola ola. Anam bu evdə otura-otura imkan vermədilər ki, içəri girim, anama bir xəbər eləyim ki, ev sökülür. Xanım qeyd etdi ki, evdə hal-hazırda körpə uşaqlar da var. Bəli, bəli, iki dənə körpə uşağım var. Və bununla belə bunlar söküntüyə gəliblər və sizi evi tam təhlükəsizlik etmədən ücret sökürlər. Hə, deyib, başa salıram o burun mətləbə. Kimdir o mətləb? Mətləb ekskavatora komanda verən, belə deyək. O qədər tələsdirdilər ki, mən tələm tələsi heç bilmədim bu evdən necə çıxdım. Belə. Əşyaları çıxartmışam, hamısını çıxartmışam əşyaları. Yəni, 2 gün, 3 gün müddətinə zülümlə çıxartmışam. Keçən dəmin söhbətdə bəndə o gün, 10 gün müddətində dedik. Yox, yox, 10 gün müddətində heç kəs vermirdi. Hər gün gəlirdilər, hamı da qonşular da şahiddi. Tezinə çıx, tezinə çıx. Mən də onlardan vaxt aldım ki, evimin içini də söktürürəm. Kasıb adamam, onu satmışam. İmkan verin, biz onu götürək. Tək qadın xaylağı ki, onlar gəlib bunlara təzyiq göstərməsin, əşyaları o evdən çıxan tikinti materiallarını götürsünlər. Sizcə bunu kim etdi, kim etmiş olar? Valla yəqin ki, bu tikinti ilə məşğul olanlar, yəqin ki, mən artıq nə deyə bilərəm, bilirəm ki, tikinti ilə kim məşğulsa, onlar yəqin ki, belə elədilər. Fövqəladəyə zəng eləmiş. Polisə 112-yə zəng eləmiş. 102-yə zəng eləmişik. Hələ gəlib çıxan yoxdur. Nə deyiblər? Deyiblər gəlirik. Hələ gəlib çıxmıyorlar. Yarın saat sökülə gəlib çıxmıyorlar.